الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، اللهم موفقيتي ilə artıq götürdüyümüz kitabın Tövhid kəlməsinin təfsirinin şərhi kitabının 5-ci dərsindəyik və keçən dəfəki dərsdə Şeyx Muhammed ibn Abdülvahab Risalənin müəllifi La ilahe illallahın məhz uluhiyyə tövhidinə dəlalət etdiyi barədə danışdı və onun iki hissədən, iki rükündən ibarət olduğunu, nəfi və isbat, yəni inkar və isbatdan ibarət olduğunu anlattı və bildirdi ki, bu kəlmə uluhiyyətə dəlalət edir. Allahın ibadət olunan tək haqq məbud olduğuna dəlalət edir və Allah Taala özündən başqa hər kəsdən bu uluhiyyəti ibadət olunmaq haqqını inkar edib, hətta salihlərin ən salihi olsa belə, hətta peyğəmbərlərdən ən şərəflisi olan Muhammed sallallahu əleyhi və səlləmdən, həmçinin mələklərdən ən əfzəli olan Cəbrail əleyhissalamdan belə Allah Taala uluhiyyəti, ibadəti inkar edib və yalnız özünə bunu isbat edib. Sonra şeyx davam edir və deyir ki, Fə'ləm ənnə həzihil uluhiyyətə hiyəlləti tüsəmmihəl əmmətü fi zəmaninə əs-sirrə vəl-vələyə. Deyir ki, bil ki, uluhiyyə zamanımızda avamların, yəni cahil insanların sir və vələyə, yəni evliyalıq adlandırdığı şeydir. Sonra Şeyx Salih Fozan, Allah onu qorusun, şərhinə davam eləyir və buyurur ki, Ey يعتقدونها في الأولياء. Yəni Şeyx Muhammed ibn Abdülvahabın, Allah ona rəhmət eləsin, zamanında olan cahil insanlar bunu evliyalarda etiqad edirdilər. Yəni vəlayə, yəni evliyalıq və sir adlandırmaqla bunu nə demək istəyir? Yəni uluhiyyət tövhidini evliyalarına sərf edirdilər. Övliyaları barədə etiqad edirdilər. Və yəquluna inna hazal valiyyə fihi sirrun və fihi vəlayə. Və onlar deyirlər ki, bu vəli, yəni bu övliya, belə deyək, onda sir var. Yəni Allahın ona bildirdiyi sir və başqa ümumi insanların bilmədiyi. Və onda vəlayə var. Vəlayə yəni ki, övliyalıq, yəni Allahın dostu, Allahın vəlisi. فَيَتَقَرَّبُونَ إِلَيْهِ بِالذَّبْحِ وَالنَّظْرِ وَالدُّعَاءِ وَالِاسْتِغَاثَةِ لِأَنَّهُ فِيهِ سِرٌّ وَفِيهِ وَلَايَةٌ. Və o insanlar, həmən bu övliya dediyi insanlara nəyinlər yaxınlaşırlar müxtəlif ibadətlərlə, qurban kəsməklə, nəzir verməklə, dua və kömək istəməklə onlara yaxınlaşırlar, çünki onlarda sir və övliyalıq var. Onların etiqadı ilə. Sonra yenə müəllif Şeyx Muhammed deyir ki, "Vel ilahu ma'nahu'l valiyyu allazi fihi's sirr ve huvellezî yusammunehu el fakir ve'ş şeyh." Deyir ki, ilahın mənası, yəni onlarda ilahın mənası vəlidir, evliyadır. Hansı ki onda sir var və ona fədir və şeyx adları verirlər. Yəni, öz övliyalarını, hansı ki ona ibadət edirlər, onlara fəqir də deyirlər, şeyx də deyirlər. Yəni, söhbət sufilərdən gedir, qardaşlar. Və Şeyx Fovzan da bunu şərh edərək buyurur ki, As-sufiyyətü yüsəmmunəl-əbidə əş-şeyx. Yəni, şeyxət-tariqəti ləzi yəxudunə ənhu dinəhum. Və ləzi yəxudu ən şeyxət-tariqə yüsəmmunəhul-mürid. Və deyir ki, sufilər ibadət edəni, abidi, şeyx adlandırırlar.
Yəni, bu təriqətin şeyxi, hansı ki, dini ondan götürürlər. Təriqət şeyxləri, qardaşlar, mərufdur, eşidirik. Və şeyxdən, həmən təriqət şeyxindən götürənə isə, yəni, güya ki, elmi və dini öz anlamında, ondan götürənə, ondan öyrənənə isə nə deyirlər? Murid deyirlər. Və yəkunu mə şeyxihi kəlməyyit beynə yədəyil qasil. Leysə ləhu ən yətəri ola bir şey. Və o mürid şeyxinin qabağında ölü kimi olur. Sanki ölüyanın qabağında ölüdür. Heç bir etiraz etməyə haqqı yoxdur. Sonra Şeyx Muhammed deyir ki, وَتُسَمِّهِ الْعَمَّ السَّيِّدْ وَأَشْبَهَ هَذَا Nədir? Cahil insanlar, əmmilər, avamlar onu seyid adlandırır və buna oxşar şeylər. Və Şeyx Fovzan deyir ki, وَهُمْ يُسَمُّونَ شَيْخَهُمْ السَّيِّدِ وَيُسَمُّونَهُ الشَّيْخِ فَلَا بُدَّ أَن تُبَايِعَهُ وَتُسَلِّمَ لَهُ أَمْرَكَ فَلَا تَعْتَرِضَ وَلَا تُخَالِفَ فِي شَيْءٍ وَإِلَّا فَإِنَّكَ لَا تَكُنُ مُرِيدًا مَعَهُ Deyir ki, onlar öz şeyxlərini seyid də adlandırırlar, şeyx də adlandırırlar. Və onlarda labuddur ki, həmən o şeyxə beyyət edəsən və öz işlərini ona buraxasan, ona təslim eləyəsən. Yəni, hər bir şeydə onun ardıca gedəsən və heç bir etiraz etməyəsən və heç bir şeydə də ona müxalif olmayasan. Əks halda sən onunla mürid ola bilməzsən. Sonra Şeyx Muhammed yenə də buyurur ki, وَذَٰلِكَ أَنَّهُمْ يَظُنُّونَ أَنَّ اللَّهَ جَعَلَ لِخَوَاصِّ الْخَلْقِ عِنْدَهُ مَنْزِلَةً يَرْضَ أَنْ يَلْتَجِعَ الْإِنسَانُ إِلَيْهِمْ وَيَرْجُوَهُمْ وَيَسْتَغِيثَ بِهِمْ وَيَجْعَلَهُمْ وَاسِطَةً بَيْنَهُ وَبَيْنَ اللَّهِ Deyir və bu da niyə görə belədir? Çünki onlar zənn eləyirlər ki, Allah öz xas qulları üçün, yəni məxsus qulları üçün öz yanında yer verib, yəni mənzilə verib, özündən bir mənzilə, bir hörmət verib və razıdır ki, insan onlara pənah aparsın, onlara sığınsın və onlara ümid eləsin və onlardan kömək istəsin və onları özü ilə Allah arasında vasitə etsin. Yəni, onlar buna etiqad etdiklərinə görə bu işləri eləyirlər. Və Şeyx Fovzan da şərhində deyir ki, يَقُولُونَ اِنَّ اللَّهَ جَعَلَ مِنَ الْخَلْقِ خَوَاصَّ يَجُوزُ الْاِلْتِجَاءُ اِلَيْهِمْ وَدُعَاءُهُمْ وَالْاِسْتِغَاثَةُ بِهِمْ عَلَى أَنَّهُمْ شُفَعَاءُ عِنْدَهُ وَيَقْرَبُونَ اِلَيْهِ Deyir ki, onlar deyirlər, yəni sufilər, Allah öz yaratdığı qullarından xavas, yəni xas qullar, xüsusi qullar edib ki, yaradıb ki, onlara pənah aparmaq icazəlidir. Və onlara dua etmək, onlardan yəni çətinlik halında kömək istəmək icazəlidir. Çünki onlar Allah qatında şəfaətçilər, himayədarlardır və ona görə də nə edirlər? Onlara yaxınlaşırlar. Və etiqad edirlər ki, onlar, həmən bu övliyalar Allaha yaxındılar, Allaha yaxınlaşırlar. Sonra da davam edir ki, Həzəlləzi hum aleyh, lə yəqulunə innəhum şürakəu lilləh. Deyir ki, onların üzərində olduğu budur. Onlar demirlər ki, həmən bu övliyalar Allaha şərikdilər. Bəli yəqulunə şüfəəu indəhu və yəqrabunə iləyhi. Onlar sadəcə deyirlər ki, onlar Allah yanında şəfayətçilərdir və Allaha yaxındılar. Yəni, demirlər ki, onlar Allahın şərikləridirlər. Deyirlər, onlar şəfayətçi və Allaha yaxın qullardır. لِأَنَّ اللَّهَ اَخْتَارَهُمْ لِصَلَاحِهِمْ وَتَقْوَاهُمْ فَصَارُوا وَسَائِطَ بَيْنَ الْعِبَادِ وَبَيْنَ اللَّهِ تَعَالَى اللَّهُ عَمَّا يَقُولُونَ وَلِذَٰلِكَ يَتَقَرَّبُونَ اِلَيْهِمْ بِالْعِبَادَاتِ اَحْيَاءً وَأَمْوَاتًا Deyir ki, yəni, çünki
Allah onları seçib, yəni sufilər deyirlər ki, biz onları şəfaətçi vasitə tuturuq özümüzlə Allah arasında, çünki Allah onları seçib, onların salihliyinə və təqvasına görə onları seçib və onlar qullarla Allah arasında vasitələr olublar. Allah onların dediyindən ucadır. Bu, Allaha yaraşmaz bu söz. Ona görə də onlar nə edirlər? İbadətlərlə, müxtəlif ibadətlərlə onlara yaxınlaşırlar. İstəyir ölülərinə, istəyir də dirilərinə. Və yəqulunə innəl mütəqarribə iləyhim mitlül mütəqarribə iləllah. Və deyirlər ki, onlara yaxınlaşan, yəni onlara ibadət edən, Allaha yaxınlaşan kimidir. Eynidir. Mən yətəqarrabu lişşeyxi yətəqarrabu lilləh. Kim şeyxə yaxınlaşırsa, Allaha yaxınlaşır. Və yəbudunə min dunilləhi mə la yadurruhum və la yənfəuhum və yəqulunə həulə-i şüfəəuna indəllah. Və Allah Teala buyurur Yunus surəsi 18-ci ayədə müşriklər barədə, o zamanki müşriklər barədə buyurur ki, onlar Allahdan qeyrisinə ibadət edirlər, hansı ki o Allahdan qeyrisi onlara nə zərər verir, nə də fayda verir. Və deyirlər ki, bunlar Allah qatında bizim şəfayətçilərimiz, himayədarlarımızdır. Lə'ibə şeytanu bihim ilə hədəl hədd. Şeyx Fauzan deyir ki, şeytan bunla, onlarla bu həddə qədər oynayıb. Sonra müəllif Şeyx Muhammed ibn Abdülvahab, rahimahullah, davam edir və buyurur ki, فَقَوْلُ الرَّجُلِ لَا إِلَٰهَ إِلَّا اللَّهِ اِبْطَالٌ لِلْوَسَائِطِ فَالَّذِينَ يَزْعُمُ أَهْلُ الشِّرْكِ فِي زَمَانِنَا أَنَّهُمْ وَسَائِطُهُمْ هُمُ الَّذِينَ يُسَمِّيهِمُ الْأَوَّلِينَ الْآلِهَةِ وَالْوَاسِطَةُ هُوَ الْإِلَهِ Deyir ki, zamanımızdaki şirk əhli, şirk əhlinin iddia etdiyi vasitəçilər, yəni vasitələr, birincilərin, əvvəlkilərin, yəni əvvəlki müşriklərin ilah adlandırdıqlarıdır. Vasitə ilahdır. Yəni, əvvəlkilər ilahlar adlandırdılar onlara, ibadət edirdilər. İndikilər isə, yəni şeyxin vaxtındakı sufilər isə nə adlandırırlar? Daha doğrusu, şeyxin zamanındakı, yəni şirk əhli isə bunları nə adlandırırlar? Vasitəçilər, vasitələr. Sonra Şeyx Fauzan da deyir ki, Əl-müşrikun əl-əvvəlunə yəbudunəhum və yüsəmmunəhum əlihə. Müşriklər deyir, ilk müşriklər Peyğəmbər sallallahu əleyhi və səlləm vaxtında olanları nəzərdə tutur. Onlar onlara ibadət edirdilər, yəni öz batil ilahlarına və onları ilahlar adlandırırdılar. Və lizəlikə ləmmən qalə ləhum Rasulullah sallallahu əleyhi və səlləm qulu lə iləhə illəllah qalu əcəaləl əlihətə iləhən vahidə ilə qavlihi ənimşu vəsbiru alə əlihətikum. Ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm onlara deyəndə ki, Lə iləhə illəllah deyin, onlar dedilər ki, o ilahları bir ilah etdi və sonra da ayələrin sonunda da deyir ki, onlar dedilər ki, gedin və səbr edin öz ilahlarınızın üzərində. Yəni, bir-birinə tövsiyə elədilər, bir-birinə əmr elədilər ki, yəni, öz ilahlarınızın üzərində səbr edin. Yəni, öz ilahlarınıza ibadətdə qalın. Peyğəmbərin, Muhammədin sallallahu aleyhi ve sellem sizə dəvət etdiyi dini, tövhidi qəbul eləməyin. Səmmuhə əlihə. Onlar ibadət etdiklərinə ilahlar dedilər. Adlandırdılar. Və qalu la tezarunna alihatakum və la tezarunna waddan və la suwa'an və la yaghus və ya'uq və nasra. Və burada da Nuh əleyhissalamın dövründə olan batil məbudlardan
Allah Taala hekayət eləyir. Nuh surəsi 23-cü ayədə. Necə ki, həmən müşriklər dedilər ki, yəni Allah Taala onlar barədə deyir ki, onlar dedilər, öz ilahlarınızı tərk etməyin. Vaddi, Suvai, Yağusu, Yağuqu və Nəsri tərk etməyin. Bunlar həmən Nuh əleyhissalamın dövründə olan ilk, yəni bəşəriyyətdə olan ilk batil ibadət olunanların adlarıdır. Yəni, haqqsız yerə ibadət olunanların adlarıdır. Lakin onlar bilirsiniz ki, qardaşlar, əslində salih insanlar idi həyatlarında. Lakin onlar öldükdən sonra şeytan insanlara gəlib aldadıb, vəsvəsə verib, onların heykəllərini düzəltməyi əmr eləmiş. Ondan sonra da gələn nəsillər də onlara, həmən heykəllərə ibadət etmişdilər. Sonra şeyx davam edir və deyir ki, Əl-əvvəlunə səmməvhum əlihə. Şeyx Fozan deyir ki, əvvəlkilər onları ilah adlandırdılar, ilahlar adlandırdılar. Vəl-mütəxxirunə ləzinə yəddəunəl-isləmə səmməvhum vəsaitə və şüfəəə fəqat. Deyir, əvvəlkilər onları ilahlar adlandırdılar, lakin sonrakilər, hansılar ki, İslamı iddia edirlər, müsəlman olduqlarını iddia edirlər, onlar öz ilahlarını vasitələr və şəfayətçilər adlandırdılar. Və ləm yüsəmmuhum əlihə. Və onlar onları ilahlar adlandırmayıblar. Və ləmənə vahidun və nixtələfə lafz. Məna isə eynidir, ləfz fərqli olsa belə. Ləənəl ibrətə bil həqaiqi və leysətil ibrətə bil əlfaz və müstalahat. Çünki etibar olunan, yəni mötəbər olan həqiqətlərdir. Yəni, əsas bizə lazım olan həqiqətlərdir. Ləfslər və istilahlar, terminlər deyil. Yəni, bir şeyi nə qədər ad qoyursan qoy, əsas vacib olan onun həqiqətidir. Əgər o, Allahdan qeyrisinə ibadət etməkdirsə, o, əgər sənin Allahdan başqası, Allahla bərabər tutduğun şərikdirsə, Allaha şərikdirsə, onda onun adını istəyirsən ilah qoy, istəyirsən vasitəçi qoy, həqiqəti heç nə dəyişdirmir. Ad dəyişsə də həqiqət dəyişmir. Və sonra Şeyx Muhammed İbn Abdülvahab sözünə davam eləyərək buyurur ki, فَقَوْلُ الرَّجُلِ لَا إِلَهَ إِلَّا اللَّهِ اِبْطَالٌ لِلْوَسَائِطِ Və bir insanın لَا إِلَهَ إِلَّا اللَّهِ deməsi vasitələri ibtal, batil eləməsidir. Şeyx Fozan deyir ki, لَا إِلَهَ إِلَّا اللَّهِ تُبْطِلُ كُلَّ مَا يُعْبَدُ مِنْ دُونِ اللَّهِ سَوَاءً سُمِّيَ وَاسِطَةً اَوْ شَفِيعًا اَوْ سُمِّيَ آلِهَةً Deyir, لَا إِلَهَ إِلَّا اللَّهِ Allahdan başqa ibadət olunan hər bir şeyi batil edir. İstər o vasitə adlansın və ya istər şəfayətçi və ya istər ilahlar adlandırılsın. Fələ iləhə illəllah tübtülü kullə mə yu'bədu min dunilləhi biəyyi ismin summi. Və lə iləhə illəllah Allahdan başqa ibadət olunan hər bir şeyi, hər bir kəsi batil edir. Hansı adla adlanırsa adlansın. Sonra Şeyx Muhammed deyir ki, وَإِذَا أَرَدَّ أَنْ تَعْرِفَ هَذَا مَعْرِفَةً تَامَّةً فَذَٰلِكَ بِأَمْرِينَ Əgər bunu bilmək istəyirsənsə, əgər bunu tam bir bilgi ilə bilmək istəyirsənsə, onda bu iki şey ilə olur. الأول أن تعرف أن الكفار الذين قاتلهم رسول الله صلى الله عليه وسلم وقتلهم وأباح أموالهم واستحل نساءهم كانوا مقرين لله سبحانه بتوحيد الربوبية. Deyir ki, birincisi bilməyindir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin döyüşdüyü kafirlər və hansı ki onları öldürürdü və mallarını və qadınlarını halal edirdi, onlar
Allah Subhanə və Teala'nın rububiyyət tövhidini, Allahın tək Rəbb olduğunu iqrar edirdilər. Və hu ənəhu la yəxluqu və la yərzuqu və la yuhyi və la yumitu və la yudəbbirul umura illə Allahu vəhdəh. Və bu da nə deyir? Rububiyyət nədir? Onlar yəni iqrar edirdilər ki, Allah yəni onlar iqrar edirdilər ki, Allahdan başqa, tək Allahdan başqa yaradan, ruzi verən, yaşadan, öldürən və işləri idarə edən yoxdur. Kəmə qalə Teala Qul mən yərzuqukum minəs-səmâi vəl-ardı, əmmən yəmlikus-səm'a vəl-əbsara, və mən yuxricul-həyyə minəl-meyyiti və yuxricul-meyyitə minəl-həy, və mən yudəbbirul-əmr, fəsəyəqulun Allah, fəqul əfələ tətəqun? Allah Teala buyurub ki, de, sizə göydən və yerdən ruzi verən, sizin qulaqlarınıza və gözlərinizə malik olan, ölüdən diri çıxaran, diridən ölü çıxaran və işləri idarə edən kimdir? Onlar deyəcəklər ki, Allahdır. Onda de, məyər siz qorxmursunuzmu? Yunus surəsi 31-ci ayə. Sonra Şeyx Fovzan şərhində buyurur ki, Übbədül quburil ən yəqulun Mədəmə ənəhu i'tiraf, mədəmə ənəhu i'tərafə, ənə Allahə huvəl xaliqul raziqul muhil mumitul müdəbbir, fə innəhu muslim. Deyir ki, indi, yəni bugünümüzdəki qəbirlərə ibadət edənlər deyirlər ki, əgər o, yəni əgər bir insan etiraf edirsə ki, Yaradan, ruzi verən, yaşadan, öldürən, idarə edən Allahdır, onda o kəs müsəlmandır. İdən mə mənə lə iləhə illəh? Və şeyx deyir ki, onda lə iləhə illəllahın mənası nədir? Leysə ləhə mənə indəhum. Onlarda bunun mənası yoxdur. Liənnəl müşrikinə yəqulunə həzəlləzi yəquluhu həulə. Deyir ki, Çünki bunların dediklərini müşriklər də deyirdilər. Sonra Şeyx Muhammed davam edir və deyir ki, Və həzihi məsələtun azimətun cəlilətun mühimmə. Bu məsələ əzəmətli və əhəmiyyətlidir. Və hi ən tə'rifə ənəl kuffara ləzinə qatələhum Rasulullahi sallallahu aleyhi və səlləm şahidunə bihədə kullihi və muqarrunə bih. Və bu da nədir bu əhəmiyyətli və əzəmətli məsələ? Odur ki, sən biləsən ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin döyüşdüyü kafirlər bunların hamısına şahidlik edirdilər və iqrar edirdilər. Və mə həzə ləm yudxilhum zəlikə fil İslam. Bununla belə bu iqrar etdikləri şeylər onları İslama salmadı. Və ləm yuhərrim diməəhum və ləm vələhum və onların qanlarını və mallarını haram etmədi. Yəni, İslama müsəlman olmadılar. Və kənu eydam yətəsaddaqunə və yəhuccunə və yətəmirunə və yətəəbbədunə və yətrukunə əşyəə minəl muharraməti xalfən minəllahi əzzə və cəl. Onlar bununla bərabər həm sədəqə verirdilər, həm həcc edirdilər və ümrə edirdilər, həmçinin ibadət edirdilər və Allahdan qorxaraq bəzi Allahın haram etdiyi şeyləri də tərk edirdilər. Və sonra Şeyx Fauzan şərhində deyir ki, Hiyə məsələtun azimətun və mühimmətun ciddən və qəllə mən yətəni bihə liənnə həuləi yəqulun mən aqarra bitəvxid rububiyyə sara muslimən. Deyir ki, bu əzəmətli və əhəmiyyətli məsələdir, çox əhəmiyyətli məsələdir və buna Eytina edən, yəni buna əhəmiyyət verən azdır. Çünki onlar deyirlər ki, kim rububiyyət tövhidini iqrar edərsə, müsəlman olar. Və kənəl müşrikunə fil cəhiliyyəti yuqurrunə bitəvxidir rububiyyə.
Və cahiliyyət dövründəki müşriklər də rububiyyət tövhidini iqrar edirdilər. Və indəhum ibadət kəssadəqati vəl həc, kəssadəqati vəl həc. Onlarda da ibadətlər var idi, sədəqə və həc kimi. Fəhum yəhüccunə və yətəmirunə və yəqulunə lə yəxluqu və lə yərzuqu və lə yuhi və lə yumitu illə Allah. Yətərifunə bi təvhidi rububiyyə və yətəəbbadunə bi bəzil ibadət. Onlar da nə edirdilər? Onlar da həcc edirdilər, ümrə edirdilər və deyirdilər ki, Allahdan başqa yaradan, ruzi verən, yaşadan və öldürən yoxdur və rububiyyət tövhidini etiraf edirdilər və bəzi ibadətləri yerinə yetirirdilər. Və ləkin, ləmmə kənu la yuxlisunə l-ibadətə lillahi vəxtəhu, bəl yəbudunə Allahə və yəbudunə ma'ahu qayrəhu, saru müşrikin. Lakin, o zaman ki, onlar ibadəti tək Allah üçün ixlaslı etmədilər, xalis Allah üçün tutmadılar, əksinə Allaha da ibadət elədilər və onunla bərabər başqalarına da ibadət elədilər, onda müşrik oldular. Sonra Şeyx Muhammed buyurur ki, وَلَكِنَّ الْأَمْرَ السَّانِيَ هُوَ الَّذِي كَفَّرَهُمْ وَحَلَّ دِمَاءَهُمْ وَأَمْوَالَهُمْ وَهُوَ أَنَّهُمْ لَمْ يَشْهَدُوا لِلَّهِ بِتَوْحِيدِ الْأُلُوهِيَّ Deyir, lakin onları kafir edən və onların qanını və malını halal edən ikinci bir şey oldu, başqa bir şey oldu və o da nədir? Onlar Allahın uluhiyyət tövhidinə şəhadət eləmədilər, şahidlik eləmədilər, yəni təsdiq eləmədilər. Şeyx Fozan deyir ki, لِأَنَّ هَذَا هُوَ الْمَطْلُوبُ وَهُوَ تَوْحِيدُ الْأُلُوهِيَّ Çünki tələb olunan budur, uluhiyyət tövhididir. Ey ifradullahi bil ibadə, yəni Allahı ibadətdə təkləşdirmək. Və leysəl matlubu ifradəllahi bi təvhidi rububiyyəti fəqat. Tələb olunan Allahı rububiyyət tövhidində təkləşdirmək deyil təkcə. Yəni təkcə rububiyyət tövhidində təkləşdirmək deyil. Ləbuddə minəl əmrən, hər iki şey olmalıdır, labuddür. Ləbuddə min təvhidi rububiyyəti və huva müstəzimun li təvhidi l-uluhiyyə. Deyir ki, rububiyyət tövhidi labuddür və rububiyyət tövhidi əslində uluhiyyət tövhidini vacib edir. Və ləbuddə min təvhidi l-uluhiyyə və huva mütəzamminun li təvhidi rububiyyə. Və həmçinin də uluhiyyət tövhidi də labuddür və əslində uluhiyyət tövhidinin içində Rububiyyət tövhidi də var. Lə yənfəqqü bağduhumə ən bağd. Biri obrisindən ayrılmazdır. Sonra Şeyx Muhammed İbn Abdülvahab davam edir. Və təvhidul uluhiyyə və huvə əllə yud'a və lə yurcə illə Allahu vəhdəhu lə şərikə ləh. Uluhiyyət tövhidi odur ki, Allahdan başqası hansı ki o təkdir və onun şəriki yoxdur, ondan başqasına dua edilməsin və ümid edilməsin. Və Şeyx Fauzan deyir ki, ey, və təvhidul uluhiyyəti yətidammanu cəmiəl ibadət, yəni uluhiyyət tövhidi bütün ibadətləri özündə şamil edir. Fələ yusrafu li qeyrilləhi əzzə və cəl minhə şey və onlardan heç bir şey Allahdan başqasına sərf edilə bilməz. Li'annahu huval mustahiq laha. Çünki ona haqqı olan, ona layiq olan yalnız odur, Allah Taaladır. Fa man sarafa minha shay'an li ghayrillah fa innahu mushrikun wa law kana yaqulu la ilaha illa Allah. Və o ibadətlərdən hansılarısa Allahdan qeyrisi üçün edən şirk etmişdir, hətta la ilaha illa Allah desə belə. Bəl ləu kənə yəbudullaha bi ənvain minəl ibadət, mədəmə ləm yuxlis lillahi fiyhə kullihə, fəleysə bi muslim. Deyir, hətta əgər ibadətlərin bəzi növlərini Allah üçün yerinə yetirsə belə, yəni Allaha bir çox növ ibadətlə ibadət etsə belə, o vaxta dedər ki, o bu ibadətləri yalnız Allah üçün xalis etməyib, onda o müsəlman deyil.
Sonra Şeyx Muhammed davam edir. Və la yustagasu bi ghayrihi və la yuzbahu li ghayrihi və la yunzaru li ghayrihi. La li malakin muqarrab və la nabiyyin mursal. Fəmən istəğəsə biğeyrihi fəqəd kəfər, və mən zəməhə liğeyrihi fəqəd kəfər, və mən nəzərə liğeyrihi fəqəd kəfər, və əşbəhu zəlik. Deyir ki, Allahdan başqasından yardım istənilməz və ona qurban kəsilməz, həmçinin Allahdan başqasına nəzir deyilməz. Nə yaxınlaşdırılmış olan mələk üçün, nə də göndərilmiş olan elçi peyğəmbər üçün. Və kim ki, çətinlik halında Allahdan başqasından yardım istəyərsə, artıq küfr etmişdir. Və kim Allahdan qeyrisinə qurban kəsərsə, küfr etmişdir. Və kim Allahdan qeyrisinə nəzir deyərsə, küfr etmişdir. Və Şeyx Fauzan da şərhində deyir ki, Ey mən fəalə zəlikə, fə innəhu yaqfur, və ləu kənə yəqulü lə iləhə illəllah. Deyir, yəni, bunu edən küfr edir. Hətta la ilahə illallah desə belə, liənnəhu ləm yuhaqqiqhə fəhu mutənaqil. Deyir ki, çünki onu həyata keçirtməyib, la ilahə illallahı həyata keçirtməyib və o bunu və o ziddiyata düşüb. Bunda ziddiyata düşüb. Keyfə yəqulu la ilahə illallah və yədbəhu li ğeyri. Deyir, o la ilahə illallah deyib başqası üçün necə qurban kəsə bilər? كيف يقول لا إله إلا الله ويستغيث بغير الله من الأموات والغائبين والجن والشياطين deyir, o la ilahe illallah deyərək necə Allahdan başqasına ölülərdən yəni burada olmayanlardan cinlərdən şeytanlardan yəni onlardan necə kömək istəyə bilər كيف يقول لا إله إلا الله وينظر لغير الله Deyir ki, necə la ilahə illallah deyib, sonra da Allahdan başqasına nəzir deyə bilər. Hədə tənaqud, bu ziddiyatdır. Sonra Şeyx Muhammed buyurur, Və təməmu hədə ən tə'rifə ənəl müşrikinə ləzina qatələhum Rasulullah sallallahu aleyhi və səlləm kənu yəd'unə salihinə mitləl mələikəti və İsə və umməhu وعزيرا وغيرهم من الأولياء فكفروا بهذا مع إقرارهم بأن الله سبحانه هو الخالق الرازق المدبر və deyir, bunun tamamı, bu məsələnin tamamı da odur ki, biləsən ki, Peyğəmbərin sallallahu aleyhi ve sellem döyüşdüyü müşriklər salihlərə ibadət edirdilər, onlara dua edirdilər, ibadət edirdilər. Mələklərə, İsa'ya və onun anasına, Üzeyrə və digər salihlərə. Yəni, qardaşlar, burada haşiyyə çıxaraq deyim ki, yəni şeyx demək istəyir ki, müşriklərə baxsan, ümumən, Quran-ı Kərimdə zikr olunan şirkə və şirkə əhlinə baxsan, görəcəksən ki, onlar təkcə bütlərə, təkcə cansızlara ibadət etmirdilər. Onlardan İsa əleyhissalama və onun anası Məryəm əleyhissalama, əleyhissaləm, həmçinin mələklərə və başqa Üzeyrə və başqa salihlərə də ibadət ediblər. Sonra şeyx davam edir ki, fəkəfəru bihədə, yəni və deyir ki, onlar bununla küfr etdilər, kafir oldular, halbuki onlar Allahın xaliq və ruzi verən, və idarə edən olduğunu iqrar edirdilər. Sonra Şeyx Fauzan şərhində buyurur, Əl-müşrikun əl-əvvəlunə leysu kulluhum yəbudun əl-əsnəm. Deyir ki, əvvəlki müşriklər hamısı bütlərə ibadət etmirdilər. Fəhum mütəfərriqunə fi ibadətihim. Onlar ibadətlərində müxtəlif idilər. فَمِنْهُمْ مَنْ يَعْبُدُ الْأَصْنَامَ وَمِنْهُمْ مَنْ يَعْبُدُ الْمَلَائِكَةَ وَمِنْهُمْ مَنْ يَعْبُدُ الْأَنْبِيَاءَ وَمِنْهُمْ مَنْ يَعْبُدُ الصَّالِحِينَ Onlardan bəziləri bütlərə, bəziləri mələklərə, bəziləri peyğəmbərlərə və bəziləri də salih insanlara ibadət edirdilər.
Və Rasulü sallallahu aleyhi və səlləm qatələhum kulləhum və ləm yüfərciq beynəhum. Və Peyğəmbər sallallahu aleyhi və səlləm onların hamısı ilə döyüşdü və onların arasında fərq qoymadı. Və ləm yəqul mə uqatülü illəl-ləzi yəbudul əsnəm. Və yətruku ləzinə yəbudunə Uzeyran və yəbudunə Məsihə və yəbudunə Salihinə mə fərraq beynəhumur Rasulü sallallahu aleyhi və səlləm. Və deyir ki, o demədi ki, Peyğəmbər sallallahu aleyhi və səlləm demədi ki, mən yalnız bütlərə ibadət edənlərlə vuruşacam və Üzeyrə, Məsihə, yəni İsa'ya və salihlərə ibadət edənləri tərk etmədi. Onların arasında fərq qoymadı Peyğəmbər sallallahu aleyhi və səlləm. Və həuləyil quburiyyun əl-yəvm yəqulun əşşirku ibadətul əsnəm və ibadətul əvliyə təqarrubun ilə Allahi və təvəssülün ilə Allah. Leyset bir şirk. Liənnə şirkə ibadətul əsnəmi fəqat. Deyir ki, və bugünkü quburilər, yəni qəbirlərə ibadət edənlər deyirlər ki, şirk yalnız bütlərə ibadət etməkdir. Övliyalara ibadət etmək isə Allaha yaxınlaşmaq və Allaha təvəssüldür. Şirk deyil, çünki şirk yalnız bütlərə ibadət etməkdir. Sonra şeyx deyir ki, Yə Subhanallah, Ar-Rasulü qatələl-cəmiyə, əl-ləzinə yəbudunə əsnəmə və əl-ləzinə yəbudunə əl-mələikətə və əl-ləzinə yəbudunə əl-məsihə və əl-ləzinə yəbudunə Üzeyrə. Deyir ki, sonra da deyir, və əl-ləzinə yəbudunə əl-əvliyə və s-salihin. Deyir ki, Subhanallah, Peyğəmbər sallallahu aleyhi və səlləm hamısına qarşı vuruşdu, bütlərə də ibadət edənlərə qarşı, mələklərə də, İsa'ya da, Üzeyrə də, övliyalar və salihlərə ibadət edənlərə hamısına qarşı vuruşdu. Ləm yüfərriq beynəhum, onların arasında fərq qoymadı. Liənnəhu leysə beynəhum fərqun fil həqiqə. Çünki həqiqətdə onların arasında bir fərq yoxdur. Və bugünkü dərsi də bununla kifayətlənək və gələn dərsimizdə də inşallah gələn dərs bu risalədə olan sonuncu dərs olacaq. Allahdan istəyirəm ki, Allah Taala bu risaləni bitirməyi və başqa faydalı kitabları keçməyə müvəffəq eləsin. Vallahu ələm və sallallahu və səlləmə alə nəbiyyinə Muhammed.